Son zamanlar Azərbaycanla Ermənistan arasında birbaşa təmaslar artıb. Bölgədə dayanıqlı sülhün təmin olunması ölkəmizin əsas prioritetidir. Sülhə gedən yol isə Ermənistan konstitusiyasına dəyişiklikdən keçir. Lakin rəsmi İrəvanın qanunvericilik sənədini yeniləməməsi onun prosesə qeyri-konstruktiv yanaşmasından xəbər verir. Sülh sazişinin imzalanmasına əsas maniye Ermənistanın mövqeyidir. Rəsmi İrəvan qonşu ölkələrə qarşı ərazi iddiası yer alan konstitusiyasını dəyişməməklə sabitliyin yaranmasına da əngəl olur. Paşinyan hökumətinin qanunvericilik sənədinə dəyişiklik etməməsi fonunda sülh müqaviləsinin imzalanması dayanıqlı sülhü təmin edə bilməz və istənilən zaman münaqişənin olacağı istisna deyil. Nə qədər Ermənistan baş naziri və bir sıra rəsmilər sülhə hazır olduqlarını bəyan etsələr də əməlləri sözlərini təksib edir. Nəzərə alsaq ki, son zamanlar iki ölkə arasında birbaşa təmasların intensivləşməsi əslində sülhə töhfə kimi qiymətləndirilir. Xarici İşlər Naziri Ceyhun Bayramov jurnalistlərə açıqlamasında bildirdi ki, Azərbaycan sülh gündəliyi ilə bağlı iyunun sonu Ermənistana təkliflər göndərib. Sülh müqaviləsinin mətninə gəldikdə, orada həqiqətən də açıq sualların sayı xeyli məhdudlaşıb. Bu mətn və sülh müqaviləsi qeyd olunan məqamlardan əlavə, Ermənistan əsas qanununda, Ermənistan konstitusiyasında əfsuslar olsun ki, hələ də qonşu dövlətlərə, o cümlədən Azərbaycana qarşı ərazi iddiaları qalmaqdadır. Bu nəinki Ermənistan konstitusiyasında bir sıra digər normativ hüquqi aktlarda da öz əksini tapıb Ermənistanda. Ancaq təbii ki, bunun əsası ən böyük problema səbəb məhz Ermənistan konstitusiyasıdır və biz qarşı tərəfdən bu istiqamətdə əməlli addımlar təbii ki, gözləyirik. Ölkəmiz sülh gündəliyinin müəllifidir və bununla bağlı mövqeyini açıq şəkildə bəyan edib. Lakin Ermənistan qeyri-konstruktiv davranış sərgiləyir və beynəlxalq hüquqa zidd addımları ilə Azərbaycanın irəli sürdüyü şərtləri arxa plan atmağa çalışır. Bundan başqa erməni mətbuatında ölkəmizlə yeni hərbi münaqişənin yaranmasına dair məlumatlar da dolaşır. Siyasi şərhçilər İrəvanı sülhdən yayındırmaqda qərbli havadarlarının rol oynadığını deyirlər. Davamlı olaraq qərb mediası, xüsusən qərbin nüfuzlu mediası və ayrı-ayrı özünü dırnaq arası beyin mərkəzi deyən təsisatlar Azərbaycanla Ermənistan arasında müharibənin başlaması ilə bağlı, başlayacağı ilə bağlı proqnozlar irəli sürürlər. Bölgədə sülh arzulayan tərəflər və bölgədə sülhü arzulamayan qüvvələr arasında fəaliyyətin və ritorikanın fərqi ortadadır. Azərbaycan bölgədə sülh arzulayır. Azərbaycan yeni müharibə arzulamır, yeni qanqada arzulamır, amma bölgədə sülhə özünün maraqlarına təhdid kimi baxan qüvvələr üçün o çıxarılan şayələr onların arzularının ifadəsidir. Görünən odur ki, Ermənistan bölgədə dayanıqlı sülhə nail olmaq istəyirsə, sabitliyin təmin olunmasında maraqlı olmalıdır. Azərbaycan bölgədə təhlükəsizliyə can atır və öz maraqlarını qorumaq şərti ilə regionda yeni hərbi qarşıdurmanın yaranmasında istəyili deyil.